Sodla bir araya gelmez, tutuşmaz deyirlər. Təbiətin bir-birinə əks olan bu iki ünsürünün çox nadir də olsa bir araya gəldiyi də olur. Belə təbiət möcüzəsindən biri Ağstafa rayon ərazisindədir. Bulağalovla birlikdə axdığından kənardan əsrarəngiz görüntü yaradır. Rayonun Salıqlı qəsəbəsi yaxınlığında Kürçay sahilində yerləşən bu bulaq uzun illərdir ki, avtomobil yolu ilə keçənlərin marağına səbəb olur. Burada əsas diqqət çəkən məqam alovla suyun bir yerdə vəhdət şəklində olmasıdır. Bu təbiət möcüzəsi 50 ilə yaxındır ki, buradan axır. Sakinlər yanaraq axan bulağı yanan su da adlandırırlar. Tərkibindəki qazla birgə torpaq səthinə çıxan bulaq daim yanır. Ötən əsrin 70-ci illərində bu ərazilərdə neft axtarışları aparılıb və bu məqsədlə də bəzi yerlərdə qazıntı işləri görülüb. Belə qazıntıların birindən isə neft deyil, qazla birlikdə üzə su çıxıb. Suyun tərkibində müalicəvi maddələrin olması da müəyyənləşib. Rayon sakini Yolçu Ağacanov bu suyun tərkibində kükürt var. Bədəndə olan yaraları müalicə edir. Su həm də içməlidir. Mədə bağırsaq sisteminə də bu suyun çox xeyirləri var. Şəxsən mənim özüm hərdən gəlib bu sudan aparıram deyə qeyd edib. Digər bir sakin Mətləb Əliyev isə deyir ki, bu sudan yaxşı çay dəmlənir. Yanan bulağın suyundan Salıqlı və Poylu qəsəbəsinin sakinlərlə yanaşı, kürətrafı kəndlər və digər yaşayış məntəqələrinin sakinləri də istifadə etməkdədir. Suyun müalicəvi tərkibi alovla birgə axması, içmək üçün yararlı olması insanların bu bulağa olan maraqlarını artırır. Yoldan keçənlər ayaq saxlayıb sudan içir. Eyni tərkibli bulaqdan bu əraziyə yaxın olan Poylu qəsəbəsində də axır. Bulaq Ağstafa Sadıqlı avtomobil yolunun kənarında olduğundan Gürcüstana bu istiqamətdən gedənlər onu görə bilirlər. Alovla suyun bir arada olmasına inanmayanlar üçün isə bu bulaq əyani sübutdur. Yolçu Ağacanov, bəli, bu suyun tərkibində kükürt var. Bu bədəndə olan o yaraları müalicə edir. Və bu suyu yenə də bu suyu içmək olur. Mədə bağırsağı da bu suyun çox xeyri var. Bar aparırlar, şəxsən mənim özüm hərdən bu sudan gəlib aparıram. Bu Köpəzada da çox belə yaxşıdır. Bu suyu içəndə mədə bağırsaqda demək olar ki, istəyirsən ki, insanı köp sənir. Ləzzətli bir sudur, pis su deyil. Əli Mətləb Əlioğlu, Poylu qəsəbəsi sakini. Ona görə ki, bundan xeyir tapırlar ki, dediyim kimi, yəni böyrəyə çox xeyri var. Bir də bunun yaxşı çayı çıxır. Bu dəqiqədə bizim üçün nə lazımdır, ağsaqqallar üçün güclü, rəngli çay çıxır. İndi bugünkü gündə bütün, deməli, 3 dənə rayon Qazar, Aksava, Toruz, rayonların bütün sakinləri demək olar ki, buradan bu suyu aparırlar müalicəli su olduğuna görə. Deməli, bu bulaqlar eyni tərkibdir. Bunların içində güldü və kükürd olduğuna görə insan orqanizmasının xeyri var. Yəni, deyilənə görə gəlib analiz aparırlar. Deyirlər ki, böyrəkdən millətin danışmağına görə burada neçəli su aparırlar, böyrəkdən daşsa. Ona görə bu xeyirli su.